Piyada yol mənindir deyib yolu keçir, sürücü isə yolda zolaq görmədiyi üçün piyada yol vermək istəmir. Bu mənzərəyə paytaxtın az qala bütün küçələrində rast gəlmək mümkündür. Səbəb isə piyada keçidlərindəki zolaqların silinməsidir. Bu halda isə əraziyə qoyulan piyada nişanları da sürücülərin köməyinə çatmır. Piyadaların təhlükəsizliyi üçün səkilə qədər labid olan digər vasitə piyada zolaqlardır. Lakin paytaxtın bəzi küçə və prospektlərində bu zolaqların silindiyini şahid oluruq. Bu da həyatımızı təhlükə atdığı qədər sürücülərin də işini çətinləşdirir. Maşın gəlir, siqnal verir, elə bilir orada piyada keçidi yoxdur. Gəlir orada siqnal verir, göstərirsən ki, burada piyada keçidi var da. Orada da silinib, orada da var. Amma bəzi şoförlər onu görmürlər orada. Gəlir, cəmaat keçəndə az qala vursunlar. Yəni az olmayıb, çox olub orada məsəl üçün qəza şəraiti orada çox olub. Problem yaradır ki, yolu keçən insana. O görmür ki, burada məsəl üçün keçid var. Baxır, görür ki, məsələn, svetoforla keçir. O lazım olan yeri bilsə ki, məsələn, burada xəttənmə var, buradan keçir. Mütəxəssislər deyirlər ki, yaranan problemi aradan qaldırmaq üçün keyfiyyətli boyalardan istifadə olunmalıdır. Əvvəllər bu boyaların tərkibinə fosfor, şüşə tozu, alüminium qırıntıları və digər kimyəvi maddələr qatılırdı. Sürücü piyada keçidini görüb sürəti azaldırdı. Çəkiliş apardığımız bəzi küçələrdə piyada zolaqlarının yerinin dəyişdirildiyini, lakin zolaqların silinmədiyini şahid olduq ki, bu da haqlı narazılığa səbəb olur. Bu zolaqlar silinməlidir tamamilə, insanlar çaşmasın. Səhvən keçər, sürücü də çaşacaq, insan da çaşacaq. Yəni bu zolaqlar tamamilə silinməlidir. Müəyyən işarələr qoyulmalıdır, insanlar bilməlidir. Bəzi küçələrdə deyək ki, piyada keçidləri çəkilib, sonradan onların yeri dəyişdirilərkən, məsələn, mövcud keçidləri silə bilmirlər. İndi ola bilsin ki, orada keyfiyyətli boyadan istifadə ediblər və o boya oradan getmir, silinmir. Onu silmək üçün asfaltı qaşımalıdırlar, yenidən ora asfalt döşəməlidirlər, bunu da yetmirlər və nəticədə eybəcər bir mənzərə ortaya çıxır. Məsələn, Mirzəlal küçəsində, Binəqədi rayonu ərazisində var belə bir küçə. 30 metrdən bir piyada keçidi. Yəni effekt belə görsənir. Kənardan baxırsınız, sildikləri piyada keçidi də görsənir, mövcud piyada keçidi də görsənir. Piyadalar da onların hamısından istifadə edir. Adiyyatı qurum olan Bakı Nəqliyyat Agentliyi ilə piyada zolaqları ilə bağlı görülən işlər haqqında ümumi məlumat verilsə də, vaxtında bərpa olunmayan zolaqlarla bağlı sualımız cavabsız qaldı. Bu ilin ötən dövründə 506 eyni səviyyəli, yəni zebra dediyimiz piyada keçidinin boyası yenilənmişdir tərəfimizdən. Bundan əlavə 30-dan artıq küçədə 60-a yaxın yeni eyni səviyyəli piyada keçidi təşkil edilərək piyadalarımızın rahat və təhlükəsiz hərəkəti üçün istifadəyə verilmişdir. Qeyd edək ki, piyada zolaqlarının rəngləmə işləri magistral yollarda ildə 2 dəfə, şəhər daxili yollarda isə intensivliyə görə hər 2-3 aydan bir həyata keçirilməlidir. David Nuraşvili, Elşad Eydarov, Ceyhun Parlanov, Tural Orucov xəbərlər.